Yaşın şouda aparıcılar Mətanət Əliverdiyeva ilə Aytən Səfərova arasında dava yaşanıb. Axşamazın məlumatına görə, onların davasının bəzi məqamları efirə getsə də, bir çox kadrlar nümayiş olunmayıb. Reklam fasiləsi zamanı Aytən ilə Mətanət arasında dava daha da qızışıb. Hətta Mətanət əlində olan stəkandakı suyu Aytənin üzünə çırpıb. Aytən isə nə edəcəyini bilməyib və Mətanətə sadəcə ayıb olsun söyləyib. Şov başlayanda maşın ətrafında yan-yana dayanan Aytən ilə Mətanətə yaradıcı heyət müdaxilə edib. Mətanətin yerini dəyişdirərək Aytəndən aralı yerdə dayanmasını istəyiblər. Proqramın aparıcısı Murad Adaşov həmin kadrları sildirib və efirə verilməsini istəməyib. Qeyd edək ki, Mətanətlə Aytən arasındakı qalmaqala səbəb Əliverdiyevanın Cavidan Novruzla Aytən arasında baş verən mübahisəyə qoşulması olub. Belə ki, nahar vaxtı Cavidanla Aytən mübahisə edib. Səfərova Cavidanı maşın ətrafında etdiyi zarafatlarına görə duzsuz adlandırıb. Daha sonra bir-birini təhqir edən məşhurlar arasına Mətanət girib. O aktyoru əsəbləşmə, başın xarabdır, o kimdir ki ona görə əsəbləşirsən? Onu məndən yaxşı tanıyan yoxdur, o ağzının danışığını bilmir deyib. Əliverdiyevanın bu sözləri Səfərovanı özündən çıxarıb. Canlı yayımda hər iki aparıcı sözləşib. Mətanətin mən maşın ətrafında sakit dayana bilmirəm. Zarafat dedirəm, şpagat da açıram, əcəb edirəm. Kim istəyir baxsın, istəməyən xoş gəldi deməsinə cavab olaraq, Aytən mən cəmatın qarşısında şpagat açmaram. Bu da mənim xarakterimdir. Yadından çıxartma ki, bir vaxtlar sənin bu hərəkətinə görə mən işindən olmuşam deyib. Sonda Mətanət bildirib ki, o sözünün üstündə durur. Heç bir qadın kişiyə o sözü deməzdi.